Bırakı ilə 59 sayılı Salyan Seçki Dairəsi Dairə Seçki Komissiyasında aşağı seçki komissiyalarının katibləri, üzvləri və məntəqə seçki komissiyalarının sədrləri üçün seçki hüquqları üzrə 3 günlük ixtisaslaşdırılmış kurslar başa çatıb. Kurslar Azərbaycan Prezidentinin 2011-ci il 27 dekabr tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında insan hüquq və azadlıqlarının müdafiəsinin səmərəliyini artırmaq sahəsində Milli Fəaliyyət Proqramı əsasında Dairə Seçki Komissiyalarının üzvləri və Məntəqə Seçki Komissiyalarının sədrlərinin maarifləndirilməsi üçün təşkil olunub. 3 günlük təlim məşğələlərində mütəxəssislər tərəfindən seçkilərə hazırlıqla bağlı müxtəlif prosedurlar müzakirə edilir. İxtisaslaşdırılmış kursların 3-cü günü 59 saylı Salyan Seçki Dairəsinin inzibati binasında Dairə Seçki Komissiyasının üzvləri və Dairə Seçki Komissiyasının əhatə etdiyi 40 seçki məntəqəsinin sədrlərinin iştirak etdiyi yekun məşğələsində çıxış edən rayon prokuroru Firdovsi Neymətli seçki subyektləri seçkidə iştirak hüquqlarının pozulmasına görə məsuliyyət nəzərdə tutan qanunvericilik aktları və məsuliyyət növləri mövzusunda iştirakçılara ətraflı məlumat verib. Yekun məşğələdə həmçinin 59 saylı Dairə Seçki Komissiyasının sədri Səlamət Kərimov Azərbaycan Respublikası Prezidenti seçkilərinin keçirilməsi, səslərin hesablanması və nəticələrin rəsmiləşdirilməsi, bu istiqamətdə məntəqə seçki komissiyalarının fəaliyyətinin təşkili və vəzifələri mövzusunda çıxış edib. Və bu gündə 3-günlük kursun yekun olaraq rayon prokuroru tədris cədvəlinə müvafiq olaraq bizim tədbirdə iştirak etdi və eləcə də maraqlandıran bütün dairə seçki komissiyası və eləcə də məntəqə seçki komissiyası üzvlərini maraqlandıran sualları cavablandırdı və biz dairə seçki komissiyası olaraq seçki siyahlarını tam yekunlaşdırmışıq. Bir neçə gündən sonra o çap edilərək məntəqə seçki komissiyalarında asılmaq üçün həyata keçiriləcəkdir. Diskussiya şəklində davam edən təlim məşğələsində iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Şalə Bayramlı, Cabir Məmmədov, Səs TV, Salyan.